Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən həmiş olduğu kimi bugün yenə də bir çox məsələlərə rahat eləyəcəyəm. Amma sözsüz ki, ilk növbədə diplomatiyaya aid. Diplomatiya çox ağır elmdir. Mən elm deyirəm. Həm də çox çətin və maraqlı bir sahədir. Bilirsiniz, Məmmədyarov getdi. Təzə Xarici İşlər Naziri gəlib, mən bu kanalda və digər kanalda demişəm ki, o gəlib uğurlar arzulayıram ona və bilmirəm necə olacaq, amma müəyyən qədər artıq gəldiyim qənaətlər var ki, o qənaətləri sizdən bölüşmək istəyirəm. Ona görə bir qədər əvvəl kənara çıxmaq istəyirəm, haşiyə çıxmaq istəyirəm. İki misal gətirəsəyəm sizə. Bir, Allah rəhmət eləsin, Vəfa Quluzadə var idi. O çox böyük alim idi, çox böyük diplomat idi. Alim ona görə dedim ki, öz sahəsinin alimi idi. Peşəkar diplomat idi. Bizim aramızda müəyyən yaxınlıq var idi. Mən günlərin bir günü buna zəng eləmişdim. Bir məsələdən ötürü, nəsə məsələdən soruşmaq istəyirdim. Bu vaxtlar idi ki, mən tez-tez Məmmədyarovu artıq tənqid edirdim. O zaman sosial şəbəkələr yox idi. Tez-tez mənə deyirlər ki, niyə görə bunu vaxtında demirdin? Mən də başlaya bilmirəm ki, bir vaxtlar təzə-təzə məsələlər qalxanda, cücərəndə sosial şəbəkələr yox idi. Və ona görə mən bəzən mətbuat vasitəsindən deyirdim, bəzən də INS kanalı az çox nəsə deyə bilirdi, INS kanalda fikirlərimi irəli sürürdüm. Və o zaman mən Vəfa Quluzadə lazım olan sözü soruşdum, öyrəndim və Vəfa Quluzadə birdən məndən soruşdu ki, İsfəndir, sən nəyə görə tez-tez Məmmədyarovu tənqid edirsən? Dedim, axı bilirsiniz, Vəfa müəllim, o işi bilmir, bu sahəni bilmir. Bəlkə də başqa bir sahəyə getmiş olsaydı, işi bilə bilərdi. Bəlkə də başqa mütəxəssis ola bilərdi. Amma bu sahənin adamı deyil. O zaman o bir söz edir. Dedi ki, doğrudan mı sənə ilə gəlir ki, səndən başqa heç kim bilmir ki, o bu sahəni bilmir? Bir dənə ağlı sən çıxmışsan. Bu barədə hamı bilir ki, o bu sahəni bilmir. Elə buna görə də bunu o vəzifəyə qoyublar, təyin eləyiblər. Əgər o işi bilsəydi, onun nə işi vardı Xarici İşlər Nazirliyində? Fikir verirsiniz sözə. Əgər işi bilsəydi, onun nə işi vardı Xarici İşlər Nazirliyində? Mən bilirdim ki, işi bilmir. Elə buna görə təyin olunub. İkinci bir sual da verdim. Axı bilirsiniz, Vəfa müəllim, müharibə gedən ölkədə axı belə bir mühüm vəzifəyə işi bilən adam olmalıdır. Heç olmaya nəsə eləyə bilərdi. Düzdür, bilirəm ki, bu sahədə işləyən adamın əl-qolu bağlanır, amma nəsə eləyə bilərdi öz peşəkarlığından istifadə edib. Dedi ki, hansı ölkünə müharibə eləyirik biz? Əvvəl ki, bunu müəyyənləşdirmək lazımdır. Biz hansı ölkünə müharibə eləyirik? Ermənistan bizlə müharibə eləyən ölkənin qarşısında bir şirmadır. Əvvəla bilək ki, biz kimlə müharibə eləyirik? Bilirsiniz, bu sözlər özlüyündə böyük sözlərdir. Bu, mən qeyd edirəm gündəliyimdə. Nə zamansa kitab yazsam, bu barədə mən yazacağım. İkinci bir məsələni çəkmək istəyirəm sizə. Bu da bizim, necə deyirlər, bizim yox, daha doğrusu SSR-in tərkibində yaşayan vaxtlarda olmuşdu. Qarbaçov Qramıkonu çağırır yanına və deyir ki, sən artıq yaşlanmışsan, mən səni keçirirəm başqa işə. O da deyir, əlbəttə artıq 27-28 ildir ki, mən Xarici İşlər Naziriyəm. Düz deyirsə, keçin başqa işə. O zaman Qarbaçov deyir ki, sənin yerinə kimi məsləhət bilirsən? Qramıko deyir ki, ya Dabrınini, 25-26 ildir bu Amerikada səfir işləyir. Və yaxud da Karniyenkanı, mənim birinci mavinim. Hərçənd mənim Karniyenkanı aram yoxdur, amma peşəkar diplomatdır. Gözəl diplomatdır. Qarbaçov birdən deyir ki, bəlkə mən Şevardnadzeni təklif elədim. Qramıko bir söz demir, deyir, nəyəsə məsləhət, siz bilən məsləhəti, görünür, nəyəsə nəzərə almışsınız. Bu yazılı, bilirsiniz, Leonid Mileçin belə bir publisist var, onun kitabını mən xaric edirəm, tapıb oxuyardınız, Romantiki İçiniki. O deyir ki, Romantiki İçiniki, yəni romantiklər və abırsızlar, yəni bu diplomatlara aiddir, romantiklər və ikiyüzlülər, romantiklər və, no, Çiniki, bilmirəm necə tərcümə olunur, yəni hər halda mən belə tərcümə elədim. Qramıko deməli gəlir evə və oğluna deyir ki, artıq gətirəcəyim misal bu oğlu Anatolinin deməli öz memuarında yazılıb. Deyir ki, bəs oğluna deyir, Qramıko oğluna deyir ki, bilirsən bizim ölkən artıq məhvidir. Bugündən bizim ölkənin məhvi başlayır. Deyir, nə olub ki? Deyir ki, bilirsən mənə yerimə kim məsləhət görürlər, kim təyin edirlər? Deyir, kimi deyir, Şevardnadzeni. Və bir misal çəkir. Deyir ki,
Roosevelt'in biri bir köməkçisi oldu, Gopkins. Gopkins'in belə bir sözü var. O demişdi ki, əgər bir ölkəni məhv etmək istəyirsənsə, ora işi bilməyən xarici işlər nazirini təyin elə. O ölkəni özünə məhv olasın o ölkə. Bu yadınıza qalsın. Mən məsləhət görərdim bunu alıb oxuyardınız. Orada daha çox təfərrüatla yazılır. Mən sadəcə olaraq vaxtın qıtlığını nəzərə alıb üzdən deyirəm. Bu azmış kimi deməli yenə qayıdıram Leonid Mileçinin kitabına. Romantik siniki. Qarbaçov Şevirnazyanı çağırır yanına və deyir ki, mən səni təyin edirəm xarici işlər naziri. Şevirnazya deyir ki, axı mən işi bilmirəm. Fikir verin, burada iki cümlə işlənir. Axı mən işi bilmirəm. Dedi, elə buna görə səni təyin edirəm. Dedi, axı mən gürcüyəm. Dedi, məhz elə buna görə təyin edirəm. İki söz, buna görə təyin edirəm. Bir də, axı mən gürcüyəm. Dedi, məhz elə buna görə təyin edirəm. Təsəvvür edirsiniz? Deməli, SSR tarixində Qarbaçov Şevirnazya özür istəyirəm, ikinci adamdır ki, iki dəfə xarici işlər naziri təyin olunur. Birinci Molotov idi, iki dəfə xarici işlər naziri təyin olunmuşdu, ikinci Şevirnazya. Şevirnazya bir dəfə təyin olunur, 5 il işləyir bu vəzifədə, olur SSR xarici işlər naziri. İkinci dəfə 15 gün işləyir, olur SSR xarici işlər naziri. Birincisi Qaspadinyet idi. Qramoko, Qaspadinyet. İkinci bunun yerinə gəlir. İşi bilmirdi ya, hamıya güzəşt edir. Qaspadin da. Təsəvvür edirsiniz? Və Qaspadin danın nəticəsində, yəni bu öz-özünə yaxşı bir iş idi ki, necə deyirlər, SSR dağılır. Hələ SSR-in dağılmasına bir az qalıb. Deməli, bu Şərqi Avropanı SSR-nin nəzarətindən çıxardır. İşlədiyi 5 il müddətində. Çünki işi bilmirdi. Və Qarbaçov nə istəyirdisə eləsin, bunu Şevirnazyanın əli ilə eləyir. Təsəvvürün ki, Polşadır, Çeslovakiyadır, Vengriya, Macaristandır, Rumıniyadır, digər ölkələr, yəni Şərqi Avropa bunun SSR nəzarətindən çıxır. Deməli, bunu Qarbaçov eləyirdi Şevirnazyanın əli ilə. Sabahların lənətlənsə, qoy o yox, Şevirnazya lənətlənsin, Gürcü lənətlənsin. Şevirnazya başa düşür aldadıldığını. Və qurultayda istefa ərizəsi yazır və istefa verir. Jurnalistlər bundan soruşurlar ki, sən nəyə görə istefa verdin? Deyir ki, bu mənim həyatımda ən böyük aldanış idi, ən böyük səhv idi. Fikir verirsiniz? Şevirnaz işdən çıxır və bunun yerinə Qarbaçov təyin eləyir Besmertnoy. Bu gəlir 3-4 ay işləyir. Sonra nəsə həbs olunur, nə olur, işdən çıxır, nə olur, mən də bunu bilmirəm, bunu özünüz oxuyarsınız. 3-4 ay işləyir. Bilirsiniz nəyə görə? Qarbaçova lazım olan məsələləri Besmertnin qolu çəkmir. 3-4 ay olur, çıxır işdən. Besmertnin sonra bunun yerinə xarici işlər naziri Boris Pankin təyin edirlər. Bu, gözəl jurnalist idi. Misli yaşı, özür istəyirəm, mislisi jurnalist idi Boris Pankin. Boris Pankin gəlir, o da 3-4 ay işləyir xarici işlər naziri. O da Qarbaçovun dediyini əməl eləmir. Bu da işdən çıxır. Qarbaçov yenidən Şevirnazyanı çağırır yanına. Dedi, sənə təyin edirəm xarici işlər naziri. Dedi, mən istəmirəm xarici işlər naziri oldum. İstəmirəm. İstəmirəm deyəndə, təsəvvürün, görünür Qarbaçov nəyəsə buna xatırlatdı. Şevirnazya gedir və 5-6 saatdan sonra zəng eləyir. Yaxşı, razıyam deyir. Nəsə görünür bir işi var idi, nəsə bir müəmmalı bir işi var idi Qarbaçovun yanında. Axı, sən səhv eləmişdin. 7-8 ay bundan qabaq sən jurnalistlə müsahibə verəndə demişdin ki, mən bu mənim ən böyük səhvim idi. Səhvi niyə təkrar edirsən? İşi bilməyə, nəyə görə sən bir də gəlirsən? Bu yenidən gəlir. Bu dəfə olur xarici işlər naziri 15 gün. SSR-i dağılır. Deməli, SSR-in dağıdılmasından ötürü Şevirnazya lazım idi. Bilirsiniz, indi bunu deyirlər ki, bu mənim öz fərziyyəmdir. Bəlkə də mən düzgün mülahizə ilə ələ sürmürəm. No, hər halda mən bir 25-26 il xarici ölkələrdə işləyən müharibə, inqilab, işləri görən adam kimi xarici ölkələrdə, ondan da başqa 17 il səfir işləyən adam kimi, diplomatik xidmətdə olan adam kimi, bunları mən öz mülahizələrimi deyirəm mən. Deməli, SSR dağılır. Bunu indi bəzən ola bilsin Yeltsin adına çıxırlar, bəzən Qarbaçovun adına çıxırlar. Ola bilər, mən mübahisə eləmirəm, amma laxladan əsas qüvvə Şevirnazya olmuşdu.
Bilirsiniz, Şevər Nazir nəyə görə Şevər Nazirin gətirib qoydular xarici naziri? Nəyə görə Vəzirovu qoymurlar? Əgər kiçik xalqın nümayəndəsi lazım idisə, Vəzirov da qoya bilərdi, təyin edə bilərdi. Çünki Vəzirov daha lazımlı adam idi. Lazım yox, əlverişli adam idi. Bilirsiniz nəyə görə? Əvvəla Vəzirov diplomat idi. Nepalda işləmişdi. Pakistan'da işlemişdi səhvi. Diplomatiyanı bilirdi. Bu bir. İkincisi bunu Azərbaycanla heç nə bağlamırdı. Bu iki. Üçüncüsü Azərbaycanını bilmirdi. Bu üç. Dördüncüsü ən vacib şərt. Bunun həyat yoldaşı Yahudi idi. Bak, bunu nəyə görə qoymadılar? Məhz gürcünü qoydular. Yenə mən öz mülahizələrimi deyirəm. Birinci gürcünün əli ilə SSR-nə saxladılar, sıxdılar, yəni Stalin əli ilə. İkinci gürcünün əli ilə buraxdılar. Yəni gürcü xalq lənətləndi. Rusun tərəfindən lənətlənsin və Putin bu hayfını, bu intiqamını gürcü xalqından aldı o bir həftəlik gedən müharibədə. Bilirsiniz, bu o qədər çalpaşıq məsələlərdir ki, bundan peşəkar diplomat olmaq lazım ki, bu işləri biləsən. Mən yenə deyirəm, mən yeni xarici işlər naziri haqqında heç nə demirəm. Amma bir məsələni bilirəm ki, öyrəndim və bildim ki, bu adam səhv təhsil naziri işləyən vaxtlarda çoxlu sayda rus məktəblərinin sayını artırıb. Çoxlu sayda. Bilirsiniz, rusa bu qədər payandaz olmaq olmaz. Artıq yeni nəsil yetişib. Rus dilli nəsil. Rus dilli nəsil yetişib artıq. Mən çıxıram bulvara, parka, digər yerlərə çıxıram. Görürüm artıq Azərbaycan dilində yenə danışan yoxdur. Əvvəl necə olmuşdusa, təxminən 80-ci illərdə yenə də eyni tendensiya davam edir. Yenə hamı rusca danışır. Rus dili yenə baş alıb gedir. Mənim dilim bu qədər pisdir. Mənim dilim yəni bu qədər eybəcər dildir. Niyə mənim dilimi öyrənən yoxdur? Niyə mənim dilimin ardıca getmirlər? Yeni nəsil də artıq, bilirsiniz, hamı uşaqlar da, orta yaşlılar da, cavanlar da hamı rusca danışır. Nəyə görə? Mənim dilim niyə belə biabırçı dildir ki, bu dili işim öyrənmir? Öyrənmək istəmirlər. Bu bağışlanmazdır. Əgər bu adam 5 il təhsil naziri işləyibsə və rus məktəblərində bu cür rəvaz veribsə, onun xarici işlər nazirinə görəcəyi işlər artıq mənə məlum olur tədricən. Bu bir. İkincisi, gəldiyi bir ayda artıq 3-4 səhvə yol verib. Bura məktəb deyil, universitet deyil, mən bunun səhvlərini açım deyim. Gələn kimi və bizim dövrü mətbuat bir şey dedi. Lavrovla telefon danışıq olub. Fikir verin. Mən indi diplomatlarla, öz digər ölkələrin diplomatlarıyla, bəzi diplomatlarla əlaqə saxlayanda mən soruşuram ki, kim kimə zəng eləyib? Bu vacib şərtdir. Hamı da bu sualı mənə verir. Kim kimə zəng eləyib? Birinci o buna, yoxsa bu ona. Birisi bu vacib şərtdir. Əgər birinci biz zəng eləmişiksə, artıq məsələ məlumdur. Amma mən 100% bilirəm, 100%, 150% bilirəm ki, Naskanyan gələndə Lavrov özü zəng eləmişdi, onu təbrik eləmişdi. Bu mənim üçün olduqca vacib bir şərt ki, kim kimə zəng eləmişdi. Və dövrü mətbuat da, daha doğrusu iqtidara yaxın mətbuat da bunu demir. Deyir ki, telefon danışığı olub. Bildim də telefon danışığı olub. O bizim həmən o mətbuatdır ki, tez-tez deyir ki, Amerika deyir ki, Azərbaycanla tərəfdaşlıqla mən fərq edirəm. Almaniya deyir ki, mən tərəfdaşlıqla nə edirəm. Flankəs flankəsə zəng edir, o dərhal deyirlər. Amma bu niyə qapalı saxlanılsın? Axı başa düşən adamlar üçün bu vacib şərtdir. Kim kimə zəng eləyib, onu bilmək istəyərdim mən. Birinci kim kimə zəng eləyib, addım kim tərəfindən atılıb. Əgər bir tərəfindən zəng olunubsa, ikinci sual meydana çıxır. Nəyə görə Lavrova zəng olunub? Xarici İşlər Naziri, Xarici İşlər Naziridir. Birinci zəng edə bilərdi Çinin Xarici İşlər Nazirinə və yaxud da Koreyanın Xarici İşlər Nazirinə və yaxud da Manqolistanın Xarici İşlər Nazirinə. Nəyə görə Lavrova zəng olunub? Bilirsiniz, bu vacib şərtlərdəndir. Bu çox vacib şərtdir. Nəyəsə, bu da qapalı saxlanılır. Mən yenə dedim ki, mən heç istəməzdim ki, bugünkü yeni Xarici İşlər Naziri nazirin aqibətdə Məmmədiyarovun aqibəti kimi olsun. Çünki Məmmədiyarov mən dəfələrlə tənqid edirdim. 4-cü ildə, 5-ci ildə, hər ildə mən tənqid eləmişəm. Və deyirdim ki, əgər bir binanın tikilişində fundament 1 millimetr səhvə yol verilirsə, sonraki mərtəbələrdə borcunu göstərir. Və Məmmədiyarovun buraxdığı səhvlər nəticədə özünü göstərdi. İndi artıq bizə də 3-4 dənə səhvə yol verilib. Mən yenə dediyim kimi, heç kimi örgədən dönəm deyən deyiləm. Amma bilirsiniz, Rusa belə, Rusun qabağında belə küt getmək olmaz, əl üstü ərimək olmaz Rusun qabağında. Bilirsiniz, mən hər çıxışımda dediyim kimi,
Her çıkışımda tekrarlık edeyim kimi, diplomatiya elə bir sahədir ki, bu sahəni sevmək lazımdır. Bu sahədə, hər sahədə səhv eləmək olar, bu sahədə səhv eləmək olmaz. Bu sahə dəqiqlik xoşlayır. Səhvə yol vermək olmaz bu sahədə. Bilirsiniz, bu sahədə elə bir incə məqam var ki, bu sahəyə gələn adam heç olmasa ən azından baş konsulluqdan, konsulluğun, səfirliyin, nümayəndəliyin gələ fərqini bilsin. Bu olduqca mühüm məsələdir. Bilirsiniz, attaşe kənardan gələn adam üçün hələ attaşe səviyyəsindən qalxmaqdan ötürü. Attaşe ən kisir rütbəli diplomatdır. Bu BMT-dən əvvəl olan Millətlər Cəmiyyətidir. Millətlər Cəmiyyəti necə yarandı, necə oldu, dağıldı, hansı ildə oldu, ondan bax, hansı qərarlar qəbul edilmişdir. BMT-dən hansı qətnamələr var, Avropa Şurası, Avropa Birliyi, MDB, ondan sonra konvensiyalar var, Jeneva Konvensiyası, Viyana Konvensiyası, bunlar mısın, əzbərdən bilmək lazımdır. Bu, bilirsiniz, burada səhvə yol bir balaca səhv aparaq, axara bilər, çıxarda bilər faciəyə, millətin faciəsindən aparaq, çıxarda bilər. Bu olduqca mühüm məsələdir. Bunu yaddan çıxartmaq olmaz. Ona görə mən hər addım gedişatı izləyirəm və görürəm ki, bu gedişatda nə ola bilər, nə olmaya bilməz. Bir məsələ mən deyim sizə, tarixdə misal gətirdim. Bu yadınıza qalsın, çox mühüm məsələdir. Mən çıxışlarımın birində ya bu kanalda demişdim, ya digər kanalda demişdim. Erməni xristianlaşmış farsdır. Fars islamlaşmış yahudidir. Sonra mən şərhlərə baxdım, gördüm ki, bunun üzərində heç bir maraq kəsb olunmadı. Nəyə görə bu sualı şərhlər vasitəsilə? Mən axı millətin necə deyərlər, şərhləri maraqlandı, görüm, nə fikirləşirlər. Bilirsiniz, mən harada işləməyimdən asılı olmayaraq, nazir mavində olmuşam, komitə sədri mavində olmuşam, xarici işlər nazirliyində işləyəndə də həməşə mən gedib mühazirə oxumuşam, ödənişsiz mühazirələr oxumuşam. Bilirsiniz, nəyə görə mən lazım millətin ayrılması. Mən maaşsız dərs deyirdim. Ki, nə öyrənmişəm, nə bilirəmsə o millətə ayıldım. Mən nəyə görə misallı çəkmişdim sizə ki? Bir də təkrar edim, bu izahını verəsəyəm mən sizə. Deməli, erməni xristianlaşmış farsdır. Fars islamlaşmış yahudidir. İndi fikir verin bir məsələyə. 46-cı ildə, deməli, Azərbaycan milli hökuməti, yəni Cənubi Azərbaycanda İrandan ayrıldı, muxtar oldu. Yəni Pişəvərinin devrində. Buna qədər 3 dəfə olmuşdur. Səttarxan üsyanı, Xiyaban üsyanı və Pişəvəri. Demək, İran sarsıldı. Bu boyda Azərbaycan kimi dövlət bundan ayrıldı. Ondan sonra Amerika, deyək ki, İngiltərə özü və Rusiya köməkliyi nəticəsində yenidən Azərbaycan İrana qaytarıldı və İranın nəzarətinə keçdi. İranla birləşdirildi. İran qüvvətləndi. Nəyə görə İran qüvvətləndirildi? Bəs izah eləyəsəyəm. Bu bir. İkincisi, bu olub 46-cı ildə. 47-ci ildə İsrail dövləti yarandı. Deməli, Fələstindən BMT-nin qərarına əsasən Fələstindən torpaq ayrıldı, verildi İsrailə. Ondan sonra İsrail oldu 9000 kvadrat kilometr, sonra 14, sonra 22, sonra sərhədi məlum deyil. Eyni erməni kimi misalları gətirmişdim. 3-cü 48-ci ildə yadınıza qalsın. Ermənistandan başladı böyük köç. Zəngəzur tərəfdən, digər yerlərdən bütün azərbaycanlıları başladılar deportasiya eləməyə. Zəngəzuru almışdılar, biraz Qazaxdan götürdülər, biraz Dağlıq Qarabağdan, biraz digər yerlərdən, Naxçıvandan götürdülər və özlərini yaratdılar bir torpaq və bütün azərbaycanlıları deportasiya elədilər. Deməli 3 dövlət yarandı. Yaranmaqla yaranmışdı. Yəni Ermənistan var idi 9000 kvadrat kilometr Azərbaycan necə deyirlər ərazilərindən bunlara verilmişdi. İsrail bir də bu yarandı. Nəyə görə yarandı deməli? İsrail ona görə yarandı ki, bütün ərəb dünyasını saxlasın qorxu altında. Bütün ərəb dünyası bundan ehtiyat eləsin. İsrail buna görə. İkincisi, Ermənistan yarandı ki, bütün türk dünyası qalsın qorxu altında. Özü bir şeydir, özü bir zibil də deyil. Arxasında bunun böyük dövlətlər var. Üçüncü yarandı İran ki, bütün İslam dünyasını sağlasın qorxu altında. Bilirsiniz nəyə görə? İranın İslamı, İranın müsəlmançılığı, Məhəmməd Peyğəmbərin yaratdığı İslam dini deyil. O çox fərqlənir. O çox fərqli bir dindir. Və İslamın, üzrəm, İranın İslamı, bugünkü İslamın boğazında olan bir qara yaradır. Təsəvvür edin ki,
İranın diktəsi ilə Amerika Əfqanistanı da xarabazara çevirdi, Rusiya Əfqanistanı xarabazara çevirdi, buradan İraqı xarabazara çevirdilər. Bütün ətrafını İran diktəsi ilə dağıdırlar. İranın, yadınızda qalsın, İslamı İslam deyil. O tam başqa bir dindir. Bilmir nə olan şeydir. İsrail bütün Ərəb dünyasının qorxusunda saxlayır. Erməni bütün Türk dünyasının qorxusunda saxlamalıdır. Çünki bu, necə deyərlər, özü bir şey deyil, ətrafındakılar var. Və bir də ki, bu İranın İslamı. Bilirsiniz, erməni haqqında mən çox oxumuşam. Erməni haqqında bilirəm. Erməni bir sənətdir, bir sənətdir, bir peşədir. Erməni adında millət yoxdur. Erməni bir partiyadır, erməniçilik. Bir partiyadır. Təsəvvür edin ki, bütün dünyanın, bütün dünya xalqlarının qohum dili var. Məsələn, mənim dilimdə danışır, yarım milliyyətdən artıq adam danışır. Rus dilində qohum var. Hətta gürcü dilində qohum var ki, İspaniyada yaşayan basqlar. Amma erməni dili elə bir dildir ki, bu heç bir qohum dili yoxdur. Erməni Hindistanda yaşayan qaraçıların kökündəndir. Bunlar qaraçı kökürlər. Bunlar nə padişahı olmayıb indiyə kimi, nə yeri vətəni olmayıb. İndiyə kimi ancaq hara düşürlərsə, oranda xəstəlik kimi yiyirlər, içdən yiyirlər. Bunlar bir millət deyirlər. Özə yadına qalsın, bunlarda ağa sənəti yoxdur, nökər sənəti var. Bənnadır, daşşonandır, xarratdır, pinəçidir. Artıq şeyə çıxmırlar. Bilməm, gənc nəslin yadına gəlməz, yaşlı nəsil bilir ki, evlərdə işləyənlər həmişə ermənilər idilər. Ən nökər işini bunlar bilirdilər. Bunlarda ağa işi heç olmayıb. Bunlar rak xəstəliyidirlər. Və çox naxdan bizim bəzi deputatlarımız deyir ki, biz ermənilərlə yaşamışıq bir yerdə, nə eləmişik, araq çaxır, içmişik, xeyr. Yadınızda qalsın, bu torpaqda, bu ərazidə, ya biz yaşamalıyıq, ya ermənilər yaşamalıdırlar. Bunların axırına gəlib, biz çıxmadık, yola çıxmadık axırımıza. İkinci yol yoxdur. Bu belə. İkincisi, mən bu deputatlara məsələn toxunmaq istəyirəm. Bu deputatlardan danışmasınlar. Danışanda gülünç obyektinə çevrilirlər. Millət bunlara gülür. Artıq bunların hər biri haqqında kifayət qədər anekdotlar şəhərdə gəzir. Biri deyir ki, əvvəla üzr istəyirəm, sözümün əvvəlində mən deyəcəydim bunu. O deputatın biri Məmmədyarov çıxana qədər deyirdi ki, bizim diplomatiyamızın uğuru, bizim diplomatiyamızın sonsuz sayda uğuru. Məmmədyarov çıxana sonra niyə səsini çıxartmır bu adam görəsən? Uğurdan bir kəlməsindən danışın uğurun. İkincisi, bir deputat deyir ki, Türk əgər bura gəlsə, Türk ordusu, bizim Rusla aramızda olan, necə edilər, münasibətdə soyuqluq gətirə bilər. Görəsən, nə zamanla Rus bizlə yaxın olub? Rus istədiyi qədər bizi məhv eləyib. Rus istədiyi qədər bizi sıxıb, əzib. Rus heç zaman bizdən dost olmayıb. Heç zaman. O bizi Rusun qabağında məliyirik. O bizik. Bir deputat da deyir ki, konstitusiyada yoxdur ki, başqa bir xarici qoşunlar bura gəlsin. Mən sual verim o deputata, deyirəm, görəsən bizim konstitusiyada varmı ki, erməninin qoşunu gəlsin bizim torpağımızda otursun? Bu var yoxsa yox? Varsa mənə desin. Bilmədiyi şeyə danışmasın. Bu deputatları ümumiyyətlə mən bir komissiya təşkil edərdim. O komissiyada deputatları icra başla, nazirlər yoxlayardım. Görün, bunların 4 sinif təhsili var yoxsa yox? Nədənsə bütün deputatlar 2000-ci ildən sonra, üzr istəyirəm, 2000-ci ildən sonra hamısı hüquq təhsilini alır. Amma hüququn birinci bəndindən xəbəri yoxdur. Heç nəyi bilmirlər. Bu, savadsızlıq baş alıb gedir. Mən dəfələrlə demişəm ki, elmi bazı, yenə əhəmiyyət verən yoxdur. Bilirsiniz, mən məsələ xüsusi diqqət yetirmək istəyirdim. Peşəkarlıq və savad. Bizdə, Azərbaycanda, amma ağlınıza elə gətirməyin ki, mən özümü tuturam nəzərdə. Xeyr, mən özümü tuturam tutumda nəzərdə. Mən özünəsə bir söz deyəndə, xüsusilə yuxarı elə xoflanır, elə bil ki, həqiqətən mən bunların nəzərində bir əfi ilanam. Yuxarının nəzərində. Peşəkar diplomatlar var bizdə, 7-8 nəfər. Çox yoxdurlar. Bunlar Sovet devrindən gələnlərdirlər. Biri bir yazı var məqalə. Xahişən məqaləni oxuyarsınız. Bunun müəllifi Şvedov, bir də Tirtyakovdur. Bu uzun müddət kəşfiyyatda işləyiblər, bu Tirtyakov və Şvedov. Mən Tirtyakovu səhv etmirəmsə Əfqanistandan tanıyıram. O bir yazı yazmışdı. Rusiya xinində, yox üzr istəyirəm, Azərbaycan xinində Rusiya agentləri. Bir 8-9 nəfərin adını çəkmişdi, yazmışdı. O cümlədə mən də adımı salmışdı bura. Güya ki, mən də necə edilər Rusun agentlərindənəm, yox.
Bu səhv fikir. Bilirsiniz bu nəyə görə yazmışdı bu yazını? Mən özüm bəra üçün demirəm. Bu yazını yazmışdı ki, birdən məbadə bunların içindən bir nəfəri qoyarsınız siz xarici işlər naziri. Çünki biz həmin bu 8-9 nəfər, mənim də adım bilanç olmaqla biz Sovet dövründən çıxan peşəkar diplomatları, həm kəşfiyyatı bilirik, həm əks kəşfiyyatı bilirik, həm necə deyirlər, diplomatiyanı bilirik, diplomatiyanın bütün hiləgərliklərini bilirik biz. Amma bizdən qoymazdılar. Rus bunu icazə verməzdi. Bilirsiniz nəyə görə? Ona görə ki, mən o birisinin adını çəkmirəm, onu tap özünü oxuyarsınız. Mən adını çəksəm, deyərlər ki, niyə bizim adımızı çəkdin? Deyərək götürürəm özümü. Məsələn, məni apardılar, Qutaranki Universiteti İrana apardılar. İranda bütün Rus, yəni Sovet kəşfiyyatı, bütün özünün fırlaqlarını, cikini, bikini, bütün necə deyirlər, legenda yazmağı, əsas legenda yazmaqdır. Legendası yazmağı, ondan sonra örgənməyi, necə tələ qurmağı, neynəməyi, hamısı Rus örgətdir. Heç nə əsirgəmədi. Hamısını örgətdi. Bir də üzr istəyirəm, bir kitab var. Mən tez-tez kitab məsləhət görürəm sizə. Çünki bu kitablar çox nadir tapılan kitablardır. Yəqin sosial şəbəkədə bunu tapa bilərsiniz. Nasionalni imperiya. Bunun da müəllifi Mikhail Menşikov. Orada bu kitab, bu məqalə yazılıb 1914-cü ildə. O deyir ki, Rusun ən böyük səhvi onda oldu ki, kiçik xalqlara hər şeyi örgətdi. İndi qayda məvvəki fikrimə. Bax, biz, mənə ya və yaxud da bizə hər şeyi örgətdi. Və mən təqdimatla gəldim oradan, keçdim partiya sıralarına. Keçdim partiya sıralarına. Ondan sonra komsomol işini işlədim ki, bilirsiniz, məndə lazım idi mənə inansınlar ki, mən işi örgənim bunlardan da, işi örgənirdim bunlarla. Dərdən qabıqdan çıxırdım işi örgənim. Bilirdim ki, Azərbaycan müstəqil olanda nə zamansa mənə ehtiyac duyula bilər. Amma maalesef. Mən yandığımdan bunu deyirəm. Çünki bu işin dikini bikini bilirəm. Biz 8-9 nəfərik ki, bu işi bilən, bizim qədər bilən yoxdur. Sonra Əfqanistan'a apardı. Əfqanistan'da da hər bir məsələdən örgətdi. Mən İranla Əfqanistan'la kifayətlənmirəm. Suriyə aparırdı, məni yox digərlərini. Misir aparırdı, Suriyə, Livana, məsələn digər yer, Liviyyə, hər şey örgədirdi Ruski. Özünə arxa axtarırdı. Amma bir məsələ yaddan çıxartmışdı ki, Sovetin dağılma məsələsi vardı, onu bilmirdilər. Əgər həmən uşaqlar, həmən yoldaşlardan, diplomatlardan, yenə özüm atıram kənara ki, xoflanmasın yuxarıda oturanlar. Əgər qoşuydu xarici işlər naziri, onlar Lavrovu, Kalantarovu öz dilində yerində oturardılar. Mən rus dilində demirəm bunu, yəni ki, öz dilində, bunların bir dili var, həyatsız dili var. O dillə örgədib bizlərə, bunu yerində oturardıq. Kalantarovu yerində oturardıq. Çünki Rusunun həyatsız dilini biz daha yaxşı bilirik. Bir məsələni deyim, Zaxarova var orada, mətbuat katib. Mətbuat katibinin qarşısına çıxa biləcək bizdə adam yoxdur. Təsəvvür edirsiniz, Zaxarova bizim üstümüzə, üzr üstümü ifadəmə görə, hürür biz ona cavab verə bilmirik. Adı mətbuat katibidir. Və bizim nazir mavinləri də, hansı ki, xarici işləyə bilirlər, peşəkar deyirlər, söz deyə bilmirlər bunlara. Rus istədiyi sözü bizə deyir. Amma o yoldaşlar ki, mən deyim, həmin məqalədə adları yazılıb, onlardan birini otursaydılar xarici işlər naziri. Çox demirəm. İndi yuxarı bilir ki, bunlar işi bilirlər, peşəkardırlar. Birlin içində oturardılar bunlar. Lavrovu da yerində, Zaxarovun da yerində, Mnasakanyan da yerində. Çünki Mnasakanyan, Rafa Venesyan, Eduard Nalbadyan, Vardan Askanyan, bunlar hamısı peşəkar diplomatdaydılar. Bunların qabağına çıxacaq adam lazım idi. Bunlar hər biri bütün konvensiyaları, bütün qətnamələri əzbərdən bilirlər. Mən bunu deyirəm, biraz necə deyirlər, yandığımdan deyirəm. Çünki mən dumanlı görürəm ki, sabah nə gözləyə bilər bizim diplomatiyamızı. Əgər biz bugünlər diplomatiyayla, özür istəyirəm, müdafiə nazirlə paralel gedir. Əgər 3 günlük, 4 günlük müharibədə bizim 12 nəfər şəhidimiz gedibsə, əgər müharibə bir ay uzansaydı, yəqin yüzlərlə bir hərbiçi itirərdik. Bəs o güc deyirik, nə oldu güc? Nəysə, deyəcəklərim bu qədər. Gecəniz xeyrə qalsın, əgər yuxunuz varsa. Mən demişəm, yenə təkrar, mənim yuxum yoxdur artıq. Çoxdan yoxdur.